şəhidlərimiz Azərbaycan yolunda torpaqlarımız uğrunda qan töküblər. Torpaq uğrunda vuruşublar da Erməniyə qarşı, yəni düşmənlərimizə qarşı. Mən fəxr eləyirəm. Mən fəxr eləyirəm ki, belə bir Allah Taala mənə bir oğul nəsib eləyib. Vallahi ki, mən bu oğlumla çox fəxr eləyirəm. Mən başıma qara niyə bağlamamışam? Ona görə mənim oğlum ölmüyüb. Allah qatında o sağdır. Mən oğlumun başıma tac qoydu, getdi. Mən fəxr eləyirəm ki, mənim oğlum belə mərd oğlandı. Qibləgahdır, üç rəyli türk bayrağı.